Azərbaycanda beynəlxalq nəqliyyat sistemində inteqrasiyaya, infrastrukturun inkişafına xüsusi diqqət yetirilir. Xidmətlərin keyfiyyətinin artırılması, nəqliyyatın istifadənin asanlaşdırılması və sosial rifahın yüksəldilməsi təmin edilir. Bunu Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Azərbaycan və Avropa İttifaqı arasında yüksək səviyyəli nəqliyyat dialoqunun ilk iclasındakı çıxışında bildirib. Qeyd edib ki, Azərbaycan Qafqaz regionundan keçən Avrasiya nəqliyyat bağlantılarının inkişafı üzrə bir sıra layihələrin təşəbbüskarı və fəal iştirakçısıdır. 2017-ci il 30 oktyabr tarixində istismara verilmiş Bakı-Tbilisi-Qars yeni dəmir yolu xətti bölgə üçün strateji əhəmiyyət kəsb edir və Avropa və Asiyanın dəmir yolu şəbəkələrinin region üzərindən ən qısa birləşdirilməsini təmin edərək Çin də daxil olmaqla uzaq şərqdən Avropa istiqamətinə və geriyə daha etibarlı, səmərəli və təhlükəsiz daşımaların həyata keçirilməsinə töhfə verəcək. Nazir Azərbaycanın tranzit potensialının artırılması məqsədi ilə beynəlxalq əməkdaşlığın, o cümlədən Avropa İttifaqı ilə əlaqələrin genişləndirilməsinin mühüm əhəmiyyət kəsb etdiyini qeyd edib. Azərbaycanın Avrasiya potensialı haqqında danışan nazir, gələcəkdə uçuş istiqamətlərinin sayının artırılmasının nəzərdə tutulduğunu bildirib. Avropa Komissiyasının Hərəkətliliyi və Nəqliyyat üzrə Baş Direktorluğunun rəhbəri Henrik Hollaley qeyd edib ki, bu, Avropa İttifaqı səviyyəsində keçirilən 7-ci belə dialoqdur. Bildirib ki, Azərbaycan regionun mühüm kommunikasiya qovşaqlarından biri kimi qiymətləndirilir. Azərbaycanın nəqliyyat infrastrukturu sürətlə inkişaf edir. Regionda vəziyyəti dəyişən Avropa və Asiya arasında mühüm tranzit yolu olan Bakı-Tbilisi-Qars dəmir yolu logistik şəbəkədə mühüm əhəmiyyətə malikdir. Ələt limanı isə multimodal yanaşmanı tam təmin edir. Tədbirdə Avrasiya dəniz və yol təhlükəsizliyi, nəqliyyat investisiya planı, Avropa-Asiya bağlantılar strategiyası, Vahid aviasiya məkanı üzrə saziş layihəsi müzakirə olunub. Avropa İttifaqı ilə Azərbaycan arasında nəqliyyat sahəsində əməkdaşlıq üzrə qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Orxan Mədəlov, Fuad Bayramov, Rüfət Ələkbərov, CBC.